Yayda uşaqlar və böyüklər arasında qida zəhərlənmələrinə tez-tez rast gəlinir. Süd və süd məhsulları, meyvə, tərəvəz, konservləşdirilmiş qidalar və həmçinin ət məhsulları tez çürüyərək tərkibini dəyişirlər. Zəhərlənmələr mikroblar və ya onların toksinlərinə yoluxmuş qida məhsullarının yeyilməsi nəticəsində baş verir. Bu hal isə daha çox qəbul etdiyimiz qidaların düzgün saxlanılmaması ilə əlaqədardır. Qış fəslində hava temperaturunun nəmliliyi, nisbi rütubəti soyuducuya uyğun gəldiyindən zəhərlənmə riski az olur. Qida Təhlükəsizlik İnstitutunun əməkdaşı Seymur Qafarov deyir ki, yay həmçinin qida çirklənmələrinin də çox rast gəlindiyi fəsildir. Günəş şüası altında qalan meyvələrdən, tərəvəzlərdən istifadə etməməli. Açıqda satılan su, süd məhsullarından, belə deyək, günəş işığı təsir etdiyi məhsullardan mütləq şəkildə almamalıdırlar, çünki günəş işıqları bu məhsullara çox həssas təsir edir və onun daxilində bir sıra mikrobioloji proseslərə yol açır. Bu da öz dəst xəttində, belə deyək, sonrakı mərhələdə gətirir mikrobioloji çirklənməyə çıxardır. Mütləq ət məhsulları ya soyuducu temperaturda, ya donmuş temperaturda təklif olunmalıdır əvvəl satıcılar tərəfindən. Meyvə tərəvəz məhsullarında adətən çürümə işləri daha tez gedir. Çünki onlar bildiyiniz kimi qidalanmaq üçün mütləq qidaların əksəriyyətini sudan qəbul edirlər. Ona görə dərhal belə məhsullar alındıqda gətirib soyuducuya yerləşdirilməlidir. Qidaların qəbulundan sonra zəhərlənmə əlamətlərinin meydana çıxması arasındakı müddət 1 saatdan 6 saata qədər, eləcə də 2 və 5 gün arası dəyişə bilər. İnsanlar sosial məsafələri qoruyaraq belə yenə də əyləncəyə, gündəlik istirahətə vaxt ayırmağa çalışırlar. Və bu zaman mən tövsiyə edirəm onların qəbul etdikləri qidalar mütləq isti şəkildə olmalıdır. Söhbət hazır qida məhsulundan gedir. Ev şəraitində boyat yeməklərin qəbulu yol verilməz haldır. Bayaq da bildirdiyimiz kimi 5-65 dərəcə Selsi arasında qida qəbul olmalıdır və qida qaldıqdan sonra o temperaturu keçir və 37 dərəcə Selsi temperaturu hətta ondan daha aşağı temperaturu yaxınlaşır. 37 dərəcə Selsi temperatur bizim insan bədənində olan temperaturumuzdur və 37 dərəcə Selsi temperaturu bakteriyaların ən aktiv şəkildə çoxalmaq üçün ən əlverişli temperaturdur. Riskli məhsuldur, qalığı digər günə keçməməlidir artıq. Diqqət edəcəyimiz daha bir məqam isə qidalarda soyuq zəncir yanaşmasıdır. Yəni, ərzaq məhsullarını aldığımız zaman soyuq olmasına diqqət edərək, daşıdığımız yol ərzində sərin qalmasını təmin etməkdir. Ünvana çatdıqdan sonra isə onu dərhal soyuducuya yerləşdirməliyik. Çürüyən, xarab olmağa meyilli məhsullar birindən digərinə çarpaz çirklənmə yolu ilə tez yayılır. Bu isə nəticədə daha çox ərzaq itkisi deməkdir. Asuman Ağasiyeva, Zöhrab Şirinov, ATV Səhər.